Erməni Şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Azərbaycan Xarici İşlər Nazirliyindən sərt cavab. Manipulyasiya zamanı deyil Ermənistan Xarici İşlər Nazirliyi tərəfindən martın 24-də güya bölgədə vəziyyətin gərginləşməsi ilə bağlı. Azərbaycana qarşı ittihamları əks etdirən bəyanatı bu ölkənin növbəti dəfə beynəlxalq ictimaiyyəti yanlış istiqamətə yönəltmək cəhdidiyini sabah az xəbər verir ki, bu barədə Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Bəyanatda qeyd olunur. Azərbaycan Müdafiə Nazirliyi tərəfindən məlumat verildiyi kimi bölgədə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi aparılır. Hər hansı isteriyəyə əsas yoxdur. Ermənistan tərəfi isə məsələni süni şəkildə şişirdərək dezinformasiya ilə məşğuldur. Bölgədə bir neçə gün ərzində ağır hava şəraiti ilə əlaqədar qaz xətlərində yaranan texniki problemlərə gəldikdə isə Ermənistanın vəziyyətdən siyasi manipulyasiya aləti kimi istifadə etmək niyyəti göz qarşısındadır. Hatırlatmaq istərdi ki, uzun illər ərzində 400.000-dən çox əhalisi olan Naxçıvan Muxtar Respublikasını qaz blokadasında saxlayan 30 ilə yaxın sərsəng su anbarından istifadə etməklə su terrorunu törədən, yüzlərlə insanın həyatına və sağlamlığına son qoyan minaların xəritələrinin mövcudluğunu uzun müddət inkar edən, hələ 1990-cı illərin əvvəllərində itkin düşən 4.000-ədək azərbaycanlı. Taliyə ilə bağlı məlumatı gizlədən Ermənistanın indi Azərbaycana qarşı əsasız ittihamlarla çıxış etməsi bu ölkənin siyasi riyakarlığından başqa bir şey deyildi. Hazırda bölgədə sülh və sabitliyin təmin edilməsinin yeganə yolu imzalanmış birgə bətanatların müddəalarının tam icrası o cümlədən erməni qanunsuz birləşmələrinin, qalıqlarının bölgədən tam çıxarılması və beynəlxalq hüquq prinsipləri əsasında münasibətlərin normalaşmasından ibarətdir. İndi siyasi manipulyasiya yox, real işlə məşğul olmaq zamanıdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.